Salam kanalımızın izləyiciləri. Bugün Abşeron rayon Masazır qəsəbəsində tam yaşayışlı, hündür bir ərazidə yerləşən evimizin çəkilişinə gəlmişik. Kanalizasiya mərkəzidir. Stil sistemi kombidir. Burada yığılır. Pəncərələrin qarşısı hər biri dəmir barmaqlıqla örtülüb. Evimizin sənəti paket kuptadır. Burası sanitar boşağı. İki yataq otağı yerləşib. Bura böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Pəncərəsinin qarşısı dəmir barmaqlıqla örtülüb. Bu əşyalar çıxır. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Bu otağın da pəncərəsinin qarşısı, yəni pəncərələrin qarşısının hər biri dəmir barmaqlıqla örtülüb. Evimiz 3 otaqlı, 3 otağa düzəlməli. Yəni burada mətbəx studiya yığılıb. Bura qonaq otağıdır. Mətbəx hissəsi də burada yığılıb. Bu əşyalar qalır. Evdə təxminən 2-3 ay yaşayış olunub. Hal-hazırda yaşayışlı bir ev deyil. Qiymət 50 min manata təklif olunur. İnşallah real alıcılara endirim olunacaq. Sağ olun, kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev və mənzillər sizinlə qarşınıza çıxsın.